Son günlər ölkəmizdə koronavirusa yoluxanların sayında artım müşahidə olunur. Virusa yoluxanların sayı sağalanların sayından 2 dəfə çoxdur. Nəzərə alsaq ki, qarşıdan xalqımızın qədim adət-ənənəsi olan Novruz bayramı gəlir. Əgər yoluxma statistikası artan tempdə davam edərsə, bu vəziyyət böyük problemlər yarada bilər. Bu sözləri millət vəkili Cavid Osmanov bildirib. Deputat hesab edir ki, Novruz bayramında insanlarımız bir-birinə qonaq gedir, bayramlaşır və əsasən də yaşlı qohumlar yad olunur. Stat. Belə olan təqdirdə insanlar arasında virusa yoluxma halları daha da arta bilər. Bugünkü statistikanı və Novruz bayramı ərəfəsində adət-ənənələri nəzərə alaraq, eyni zamanda ölkədə epidemioloji vəziyyəti nəzərdə saxlamaq məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən bir sıra kiçik müddətli məhdudiyyətlər qoyula bilər. Bura Bakı və Abşerona giriş-çıxış məhdudiyyəti, digər rayonlara getməklə bağlı qadağa və bəzi xidmət sahələrində də kiçik müddətli məhdudiyyətin tətbiqi daxildir. Təbii ki, bu məsələdə ekspertlərin verdiyi rəylərə operativ qərargahda baxılır və yoluxma ilə bağlı mənfi dinamika olarsa müəyyən qərarlar açıqlanacaq. Statın sonu. Millət vəkili həmçinin qeyd edib ki, koronavirus pandemiyası əslində bütün dünyada var və bəzi ölkələrdə artıq virusun 3-cü, 4-cü dalğası qeyd alınır. Bir çox ölkələr sərt karantin rejimlərini yenidən tətbiq etməyə başlayıblar. Azərbaycanda da Novruz bayramı ərəfəsində epidemioloji vəziyyət nəzərə alınaraq müəyyən tədbirlər görüləcək. Əslində, heç bir dövlət qapanmalarla üzərinə böyük maliyyə yükü götürmək istəməz. Lakin karantin qaydalarının sərtləşdirilməsi nəticədə yoluxmaların böyük həcmdə azalması ilə nəticələnir. Bu məsələdə digər vacib amil isə vaksinasiya prosesidir. Azərbaycanda artıq 2021-ci ilin yanvar ayından vaksinasiya prosesinə başlanılıb. Əslində, vaksinasiya prosesinin uğurlu həyata keçməsi gələcəkdə karantin qaydalarının sərtləşdirilməsinin qarşısını da alacaq, kütləvi immunitet yaradacaq və yoluxma sayı kifayət qədər aşağı olacaq, deyə millət vəkili qeyd edib.